Elə bir ifadə olmayıb ki, soyuducunu açırsan. Yəni Ramil deyir, elə bir ifadə olmayıb. Üzr istəyirəm. Var idi sosial platformalarda biz bununla yox, kimsə bağlı. Şər yazırsa, indi onu yazır. Videoda məncə deyib. Yoxsa yox? Mən baxmısınız siz o xaza verdiyi müsahibəyə? Mən rast gəlməyib. Yox, müsahibəyə baxmısınız? Yox. Ramin müəllim, siz baxmısınız müsahibəyə? Bəli, bəli. Oxu azın. Sosial platformalarda da var. Buna da rahatlıqla baxmaq olar. Bir də sualı bir də verirəm. Oxu aza verdiyi müsahibəyə tam baxmısınız? Bəli. Və siz o ifadəyə rast gəlmisiniz? Bəli. Siz baxmısınız? Xeyr. Siz baxmısınız? Tam baxmısınız? Xeyr. Hissə-hissə baxmışam. Mən üzr istəyirəm, mən bunu deyəcəm. Bax, yəni bir işimiz budursa buna baxmalıyıq da, dostlar. Ola bilər ki, vaxt baxımından və yaxud da qarşıma çıxmayıb baxmamışam, ola bilər verilişə dəvət eləyəndə o sizin böyük vaxtınızı aparmayacaq. Mən təxminən 6 dəfə baxmışam. Amma mən hələ mövqe bildirməyəcəm, çünki birdən subyektiv olar. Sizin baxmağınız ən çoxdan atmam, sizin lazım idi. Ki, bax, bu suala biz cavab verək. Buyurun, Ramin müəllim, davam edin, xahiş edirəm. Yəni, belə şeylərdə çox xahiş edirəm. Bax, hamımızdan necə ki, tələb edirik valideyn ki, məsuliyyət daşısın və s. Biz də öz işimizə, siz də böyük bir assosiasiya rəhbəri edirsiniz. Bu qədər gənc müəllim var. Demin dediyi də müəllimlərə aiddir də həm də. Yəni, baxmalıydıq da. Gəlin etiraf edək, səhvimizi etiraf edək. Onda böyük olacaq. Buyurun.